Biyabırçılıqdır. Biyabırçılıq. Xəstədirlər, dəlidirlər, nədirlər, valla. Deməyə söz tapmıram. İndi mən burada oturmasaydım, nə yazardın? Çıx get buradan. Gecə səhərə qədər Xarici İşlər Nazirini mən tapa bilmədim. Mən soruşdum Əli Əsədovdan. Soruşdum, haradadır? Sənə nə dedi? Deyinə. Dedi ki, Cənab Prezident evdən işləyir. Mən soruşdum, dedim, bu hadisə... Necə, necə? Evdən işləyir, hə? Bəli, evdən işləyir. Sağ ol. Paşinyan, nə oldu bəs? Bu nə oldu Paşinyan, deyəsən, bir çox illər ərzində dillərdə qalacaq. Nə oldu Paşinyan? Nə oldu bəs status? Cəhənnəmə getdi status. Göra getdi status. Görba gör oldu status. Yoxdur status. Yendir o bayrağı direkten. Bük